Şeymələr yandı, kül oldu, hələ mən otlanıram. Xeymələr yandı, kül oldu, hələ mən otlanıram. O başın sahibin 55 ildi tanıram. Necə ki, xeymələr kül oldu, xeymələr yandı, kül oldu, hələ mən otlanıram. O başın sahibini 55 ildi tanıram. Necə ki, necə gün göydə təcəlla eləməz kökəbsiz, necə gün göydə təcəlla eləməz kökəbsiz, qardaşım heç yerə getməz bacısı Zeynəbsiz. Qardaşım heç yerə getməz bacısı Zeynəbsiz. Elə inşallah mən də səy eləyəcəm elə bu günlərin rozasını oxuyum sənə. Nə yaxşı olar ki, bu məddahlar, Roza xanlar, Nuha xanlar riayət eləyə İmam Hüseyn ağanın məclislərinə hər bir günün öz rozasını oxuyalar. Bu günləri İmam Hüseyn ağanın 7-sidir. Bu günlərin nələr oldu, neynədilər? İnşallah neçə dəqiqədə mən oxuyacam ona. Qiyamətdir də, xülasə qiyamətdir. Amma məndən bir nohəni istəyiblər, 10 gündə istəmişdilər, vaxt eləyə bilmədim, amma qismət bu gün imiş. Mən bu günləri sizlə axırıncı məclisində, Allah axırıncı eləməsin, axarıncı eləsin inşallah. Bir dənə burada bir ərbəyin alaq, İmam Hüseyn ağanın Kərbəlasını alaq, niyyəti pak eləcəyən inşallah, ondan sonra əziz qardaşımın məclisinə davam eləyəm inşallah. Heç deməm, ya Hüseyn, layiqəm mən sözlərimdə vəli sadiqəm mən. Hələ sinə vurmağa tələsmə, sən elə səs-səsə versin bəsindir. Heç deməm, ya Hüseyn, sadiqəm mən. Heç deməm, ya Hüseyn, layiqəm mən sözlərimdə vəli sadiqəm mən. Ərbəyin istəyənlər yaxşı desin ha. Aç yolu o gəlin Kərbəlaya. Əzbər bilirsən denən. Hər kiməm, hər nəyəm, aşiqəm mən. Hər kiməm, ürəyimə qoyuldu, gərək burada indi oxuyam. Əslən mən hazırlamışdım, axırda bunu həni deyəm, sizlə bir daha alaşam. Amma ürəyimə qoyuldu, əvvəli məclisdə bunu deyəm. Aç yolu qoy, gəlim Kərbəlaya. Qaldır əlvi. Aç yolu qoy, gəlim. Hər kiməm, hər nəyəm. Hər kiməm, hər nəyəm, aşiqəm mən. Hər bir də deyə bilsən denən. Aç yolu hər nəyəm aşiqəm mən. Hə, indi sinə vursun vırcınan, qəlbimi seyidi qan olubdi, ayrılıqdan bu gözlər dolubdi, qəlbimi seyidi qan olubdi, ayrılıqdan bu gözlər dolubdi. Çox məriz var, ey aləm təbibi,
gözlər ağlar gülüstan solubdi. Gözlər ağlar gülüstan solubdi. Aç yolu, aç yolu qoy. Niyə tələsizsən axı? Bir də denəm, bax. Aç yolu qoy, gəlim Kərbəlaya. Hər kiməm, hər kiməm. Hər Ax, can quşum vaxtı qəmdə qaldı. Gözlərim qanlı pərçəmdə qaldı. Nəhrə baxdım, vəli içmədim su. Könlüm o nəhri əlqəmdə qaldı. Könlüm o nəhri əlqəmdə qaldı. Heç deməm, ya Hüseyn, layiqəm mən. Sözlərimdə vəli sadiqəm. Heç deməm, heç deməm, ya Hüseyn, layiqəm. Aç yolu, aç yolu, qoy gəlim Kərbəlaya. Bir də. Aç yolu, qoy gəlim Qonsuz Abbas xatir Hüseyn can, qoy gəlim məhzərində birim can. Çarəsiz dərd olubdi fərad gün, çarəsiz dərd olubdi fərad gün. Az qalır can verəm ayrılıqdan, az qalır can verəm tələsmə, sinə vır. And verirəm Cəlali Hüseynə, sinəsində medali Hüseynə. Qoyma həsrət Vüsali Hüseynə, ney nəvayə yetir bu nəvani. Qismət eylə bizə Kərbəlani. Aç yolu qoy gəlim Kərbəlani. Aç yolu. Bəh, bəh, bəh. Hər kiməm. Bir bəndə bax. Ey xuda gün sayır bu cavanlar, ta ki düşsün yola karivanlar. Ey xuda gün sayır bu cavanlar, ta ki düşsün yola karivanlar. Səs verən bir-birə Nohə xanlar, Nohələr ağladaq qudsiyani, Nohələr ağladaq qudsiyani. Müstəcab eyləsəm bu duanı. Denə!
müstəcav eyləsən. Qismət eylə, qismət eylə bizə Kərbəlanı, oh qismət eylə. Dua edəsən ha, aç yolu qoy gəlim. Aç yolu qoy gəlim ki, bir də. Hər kiməm, hər nəyəm. Bir həftədir Zəhra balası. Əlü saxla. Bir həftədir Zəhra balası qana batıbdı. Nazilə Hüseyn qan biyabanda yatıbdı. Bir həftədir Əbbas adı dillərdə qalıbdı. Qollar düşüb pərsəmi əllərdə qalıbdı. Qulaq az, gör nələr oldu o çöllərdə, nələr baş verdi, nə qiyamət oldu. Bir həftədir Şama təcədir qafilə yolda, minmiş qəm o dərd əhli sınıq məhmilə yolda. Zeynəb tutur alı ləhi bir-bir dilə yolda. Göründü burada kimin işi ağırdı. Bəzi deyirəm mənə bax, sin övü dağlaya. Əvvəl halıma ağla, sonra yarəmi bağla. İndi burada mən sənə bir söz deyəcəm. Əqidəvi imanımı kamil elə. Bunlar Fatimə balalarıdı, bunlar Peyğəmbər balalarıdı. Mən hər il, hər il Aşuradan sonra oxuduğum rozələrdə bu qissəni deyərəm. Bu namərdlər ki, bu zülmü gətirdilər Peyğəmbər balalarının başına. Çölün dağdaşı yağladı bunlara, çölün heyvanları yağladı. İnanmasız, alim məhzəridir, sual elin məhzərindən. Özüm oxumuşam, böylərdən də eşidmişəm. Elə ki, dəvələrə, yaxşıdır, yaxşıdır, bu cür yaxşıdır, saxla, bu cür yaxşıdır. Elə ki, balaları istədilər mindirələr nağələrə, yəni dəvələrə. Peyğəmbər balaların istillər Kərbəladan kənar eləyələr, mənə bax. O yetimləri, qızları bir-bir mindirirlər nağələrə. Qızlar, gəlinlər, əsrlərin içində bir dənə imam var. İmam-ı Zeynul Abidin ağa, o da xəstədir. Balalar binirlər nağələrə. Xanım Zeynəb bir mənzərəni gördü, gözü sataşdı bir mənzəriyə təəccüb oldu. Bilirsən hara baxdı? Birdən gördü o dəvələr ki var idi düzülüblər, o dəvələrə ki minirlər. Gördü o dəvələrin başında dayanan dəvənin gözündən yaş gəlir. Bilmədi amma xanımdı, bilmədi. Gəldi dayandı İmam-ı Zeynul Abidin ağanın yanında, dedi səccadın bala, sən imamsan. Sən bunların dilin bizdən yaxşı bilirsən bala, o niyə belə ağlayır? İmam-ı Zəccad da ağladı, yana yana ağladı. Bir ad diqqətlə baxanda dedi bibi, o başına dayanan dəvəyəm. O birilərə dedi yolda yavaş edin, bunlar Fatimənin balalarıdı. Bunlar incidmiyim, bunlar Hüseyin balalarıdı. Bunlar Peyğəmbər balalar idi, məbadəyəm. Tez gedən süz məbadə inciyələr. İndi, indi.
İndi sən ağlasan nə olacaq, ağlamasan nə olacaq? Çölün heyvanları bunlar ağlayıblar. Ay, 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 bir həftədir gülzar şəriət solub Allah, qarə yeləsib qorxulu tufan olub Allah, yeksər şühəda gözlərinə qan dolub Allah, qurbanların əzası o gün məqdələ düşdü, başlar vırılıb neziyə əldən ələ düşdü. İki dənə, üç dənə bundan qalıb, hələ ağlamağı oxumuram, amma eşqi oxuyuram, amma qabaqda inşallah ağlayacaq. Ay, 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 bir həftədir Zəhra qızının qardaşı yoxdur, qardaşları Məqdəldə ölüb, yoldaşı yoxdur, Əbbasın əli yoxdur, Zeynin başı yoxdur, canay balaya, canay balaya. Bir həftədir hər ləhzə rübabə il olubdur, əmlik quzusunu oç vurub, niskil olubdur. Bir qorxulu çöl əsgərinə mənzil olubdur, üryan dəvələr üstə əli vay deyir ağlayar, çöllərdə gəzir oğlular laylay deyir ağlayar. Ah, ey dadi fələk, ey dadi fələk, Ali əlini hara çəkdi? Ey dadi fələk, Ali əlini hara çəkdin? İsa nəfəs insanları bir-bir dara çəkdin. Ey Ali, ey dadi fələk, Ali əlini hara çəkdin? İsa nəfəs insanları bir-bir dara çəkdin. Siddiqi Kubra evinə sən qara çəkdin. Quran vərəyim parələdin, kafərə verdin. Zəhra toxuyan köynəyi qarətkərə verdin. Bu nə zülm idi, bunların başına gəldi? Bu Zeynəbin başına nələr gəldi? Əba Əbdillahin balalarının başına nələr gəldi? Ravisi Çəkinə özüdür, katibi alim. Məclisdə xanım durdu Yəzidə, dedi zalim, məndən xəbər alma, niyə əfsərdədir halim? Başdan babamın fikrin üçün atmamışam mən. O qızlardan biri ya, bilmirəm amma hansıdır, ya Sükeynədir, ya Rüqəyyədir, durdu Yəzidin məclisində bu günləri idi. Dedi zalim, başdan babamın fikrini mən atmamışam mən. Heç kər bu bəladən buraca yatmamışam mən. Qan axdı, Hüseyn öldü, Ədu Kamə yetişdi. Gəldi Üsəra qafiləzi, Şamə yetişdi. Fikir eylədilər, axirə bərnamə yetişdi. Ayəm, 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 ayəm. Mən bilmirəm hansı müsibətindən oxuyur, hansı bəlasından oxuyur. Təvəkkəltu əlallah, nə var zəhnimdə oxuyacaq. O balalar naqələrdə, xanımlar naqələrdə, yollar yorğun,
səhər oldu, qiyamətdir, hələ bir dənə xanım Rüqəyyə yolda düşdü, zəcrə tuş oldu, işim yoxdur, o bir dənə qəziyyədir, uzun bir rozədir. Amma rozələrimdən biri bu olsun sənə bu gecəm. Ağlayanda məni də dua elə, o xəstələr yadından çıxartma. Xanım Zeynəb, yollarda istədilər balalara qəmçi vuralar, əllərim verdi qabağa, vurun mənim qollarıma, qardaşımın balalarına vurmayın. İstədilər balaları döyələr, xanım qollarım verdi qabağa, küçə bə küçə dolandırdılar, şəhər bə şəhər dolandırdılar. Kufə, Şam, bazar, küçə, xiyabal, hər yerə dolandırdılar. Hər dolandıranda o yaralı başları gətirdilər, qoydular qardaşı ilə bacıların qabağında, oğlu ilə nənələrin qabağında. Burada bir sənə bir roza oxuyacam, nə dərdim var al nəzərin. Zeynəb neçə gündərdir yollar gəlir, yorğundur, ya Allah. Birdən gördü qulağına səs gəlir, da bunu mən eşqi oxuyacam, roza dörə, eşqi oxuyacam. Gördü birdən qulağına səs gəldi, Zeynəb diqqətlə qulaq asanda gördü qardaş Hüseynin səsidir, ilə yana yana Quran oxudu. O ki eşidib sən yaralı baş neyzədə Quran oxudu, o bu idi. Tamam səslər kəsildi, əyildi qulaq azdı, gördü qanlı başdan səs gəldi. Bismillahirrahmanirrahim. أفحسبتم أنما أصحاب الكهف كانوا من آياتنا عجبا عجبا. Hüseynin yaralı başı Qur'an okudu, Zeynəb bilə ürələ düzün, sənə baçın qurban ay qarda. Səs verir Hüseyn, ay daya, day daya, day daya. Burada bir dənə bəndi var, mən bunu çox okumuşam, burada da okuyacağım. Allah şahid, birdən desin ki, ağlamaq istəyərəm, qoymaram ağlayasan. Deyərəm, buna ağlama, buna məhəbbət elə günəl. Zeynəb qulaq azdı, gördü qardaşı Quran oqudu. Dedin, sən andula cavan ölən nənəmə, elə darıxmışdım səsindən ötürü, hardan Quran oqudu? Hardan okudun Zeyn? Sənə bacım qurban. Balalara dedi, sakit durun, baboz Quran oxuyur. Neçə dəqiqə Quran sədası gəldi, birdən gördülər o səs qət oldu, da gəlmədi. Bilə baqanda gördü o namərdlərdən biri daşına vırdı yaralı başa. Ay qardaş, ay qardaş. Uca denən ya Hüseyn. Uca! Ay aman, ay aman, ay aman. Baxdı gördüm, o yaralı başa daş vururlar. Zeynəbdi, bunu deyirəm ha, buna qulaq as. Zeynəbdi, dedi Hüseyn, Hüseyn, Kəbə daşdan tikilib, buğsə vururlar daşına. Kaş bunu oxuya biləydim, sənə təfil verə biləydim. Dedi Hüseyn, Kəbə daşdan tikilib, buğsə vururlar daşına. Hamı gedir Kəbənin daşını öpür, kim yoxdur. Kəbə daşdan tikilib, buğsə vururlar daşına. Üzüm məni bağışla, mərifət Kəbəsinin daş yağır əmma başına. Ay qarda, səs verən ya Hüseyn. Ay əman, ay əman, ay əman, ay əman. Mərifət Kəbəsinin daş yağır əmma başına. Özü özündə
bilmirəm nə cürdi. Kərbəlayı deyirlər günləri sayırdı. Xanım Zeynəb özü özündə günləri sayırdı. Allah tez yetir ginən kufiyə tez sata. Özü özündə deyirdi ki tez sataq kufiyə. Özü özündə elə bilirdi ki kufədə məsələn yaxşı olacaq da hər şey. Məsələn bu balalara bir rahatlıq bir yer olacaq. Özü özünə deyirdi ki axı mənim atam 5 il kufədə hökumət eləyib. Bu kufənin qadınlarına, xanımlarına mən Quran dərs öyrətmişəm, namaz öyrətmişəm. Çoxlarının boynunda mənim haqqım var. Öz özünə deyirdi ki, kaş kufiyə tez sataq, kaş kufiyə tez sataq. Karvan gəldi kufənin qapısına çatanda. Zeynəb bir mənzərə gördü, ürəkləri bilə yandı. Çox cədiddi Quran anduzu. Kim dözə bilər? Heç görübsüz yaslayan gülməzlər. Heç kəs oğlu ölənən gülməz. Heç kəs qardaşı ölənə gülməz. Əgər düşmənində olsa deyərsə bunun yaslıdır, bunun dərdi var. Gedim durum yanında. Quran and olsun. Yahudi belə düşməni. Əgər Yahudi belə ölüsü ölən olsa gedər durar yanında deyər Allah sənə səbri versin. Allah sənin səbri versin. Bunları deyər. Amma Zeynəbin karivanı gəldi yetişdi Kufə şəhərinə. Gördü Xudaya Kufəlilər hamısı əl çalır. Külürlər Zeynəbin ürəyini belə yandırdılar. Əlləri qaydı ürəyinin başına. Dedi ay namərdilər. Mənim oğlum ölüm. Mənim qərdəşlərim ölüm. Mən yaslıyam. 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 Hələ bir dənə söz dedi, baxın, bax, bax, bax. Bilirsən nə dedi? Gördü o kufənin xanımları, qucaqlarında uşaqları var. Dedi, nə olar, uşaqlarınızı yaparın o yana. Oğlu ölən xanımlar var. Yandırdılar baba, bu cür nə yandırdılar bunların ürəkləri. Gördü süt əmərlərin gətiriblər. Dedi namərdilər bir insafımız olsun. Karibanda süt əməri ölən qanı var. Axı onun oğlu ölüb, balası ölüb. Niyə ürəyimizi yandırırsın? Gördü yox, bunlara təsir qoymur ki. Bunlara təsir qoymur bu sözlər. Amma xanım sınmadı ki, sınmadı ki. Dedi ay şüfəlilər. Bax, bax, bax. Dedi ay şüfəlilər. Xiyal edirsiz adamsızım. Neyzə başında altı bərader gətirmişəm. Bərader bilirsən də neyzə qardaş. Elə bilərsiniz, mənim adamım yoxdur, köməyim yoxdur. Neysə başında altı bərader gətirmişim. Çox günləri ayırmadım bağıbanidən. Məhmildə Leyla, neysədə Əkbər gətirmişim. Kərbəla Emin, əgər biri soruşsaydı xanımdan, xanım bə biz eşitmişik sənin Kərbəladan yeddi qardaşın olub, sən deyirsən altı qardaş gətirmişəm. Cavabına bax, quya bir başı vurmadılar, neysə başına, adın edib dilimdə əzbər gətirmişəm. Sər neysiyə vurulmayan Əbbas başıdır. Damanimə başımə küllər gətirmişəm. Ay aman, ay aman, ay aman. Uca dinər Hüseyin. Ay aman, ay aman. Damanimə başımdə küllər gətirmişəm. Gördü dayanmadılar. Gördü namərdlərdən yenə də daş vururlar. Belə vaxtı bu şeir yadımdan çıxıb. Kaş yadıma düşəydi, şeirin kamilini oxuydum sənə, amma deyirəm mən. Xanım Zeynəb baxdı, gördü ki, adamın rəyinə ot qoyarıb, bax. Gördü o
Namədlərdən daş vururlar. Dedi ki, ay daş vuran, sənə bəyən fərq edir, daşın hara dəyir. Nə olar o daşı mənə vur, canım o yaralı başa vurma. Bəyəm sənə nə fərq edir, istəyirsən daş vurasan, daşı vur mənə. Vur mənə amma o yaralı başlara vurmaq, onun anası bağır. Yaslını vurmazlar ey, qəlbini yandırmazlar. Hay hay hay, oxşamadı ya. Yaslını ay vurmazlar, qəlbini yandırmazlar. Heç başbaç yanında nəziyə vurmazlar, nəziyə vurmazlar. Uca dinən Yasin, ay aman, ay aman, ay aman, ay aman, ay aman. Qurban olum göz yaşıma, göz yaşıma qurban olum, ürəyimin qəminə qurban olum. Qardaşım da buyurdu, yordum səni billəm, amma bir də mən olam, bir də sən olasan, bir də məhərrəm olam. Qədrimi bil Quranan duz. Bir də deyirəm, bilmək olma, bir də mən qalam, sən qalasan, bir də məhərrəm olam. Bilmirəm bir də imam sen haqı, ağlaya biləcək ya yox. Sən özün şahiddir, bunlar 17 gündür sən ağlayırlar. Sən özün şahidsən, bunlar 17 gündür sən ağlamaqdan yorulmadılar. Mən şahidəm, bir də 17 gün oxusam, vallahi gələrlər, ağlayarlar. Bilmirəm, ömrüm mənə qismət olacaq, ərbəyin, amma ağamla əhd eləmişəm də demişəm, Hüseyin, nə qədər ömrüm var, ölənə qədər mənə dəvətinə gəlim yanıma. Bu il mən bilmirəm orada olsam, amma bir dənə yadigar bir bənd, çünki qardaşım da şar elədi. Bir bənd, bir dənə ərbəyin roza soxacaq, bir iki misrə, iki misrə. Amma bu rozada niyyət elə ərbəyini. Bu nə qədər nə niyyətim var idi bilmirəm. Xəstum var idi, giriftarçılığım var idi, borcum var idi, hər nə özüm bilsən. Bu iki misrə rozada bir dənə ərbəyini niyyət elə. Bir dənə ərbəyin niyyəti ilə ağlayaq. Ərbəyinə gedənlərdən soruşun. Sütunları saya-saya deyirlər ki, görəsən nə qədər qaldı ağamın qəbrinə. Xanım Zeynəb özünə gəldi, Kərbəlaya yetişdi. Kərbəlaya yetişəndə deyir ki, gördüm göyün, ravi deyir, göyün ulduzları necə düşər? Gördüm balalar özlərin naqələrdən saldılar yerə. Dedim ki, nə oldu balalarım? Hamısı bir-bir dedi ki, əmmə, babamın, atamın ətri gəldi burnumuza. Gəldilər, yetişdilər Kərbəlaya, bax, rozam dedi, bax, burada bir dənə ərbəyini niyyət elə. Bu rozam sənə bu olacaq. İmam Zeynül Abidin gəldi birinci qəbrə, gördü ki, Allah rəhmət eləsin, Cabirdir. Üzüm qoymam, senin qəbrinə ziyarət edir. Bilirsiniz də, Cabir ibn Əbdullah Ənsari birinci şəxs olub İmam Hüseyin ağanın 40-ında ziyarət edir. Ağa gəldi, gördü ki, bir dənə qoca Cabirdir. Qoca da gözləri də görmürdü. Başım vururdu İmam Hüseyin qəbrinə. Deyirdi, Hüseyin, mən əmiyə qoca nə o kərinə gəlmişəm. Eyni məktəldə belə yazır, deyir, başım vururdu qəbrə. Vururdu qəbrə, bir dənə də qulamı var idi, ətiyyə adında bir dənə qulamı var idi. Dedi ki, əlimdən yapış gedək Fəratda bir dənə qusul alın. Qusulu aldı, ondan sonra gətirdi ağanın qəbrinə. İmam Zeynul Abidin deyir, yaxınlaşdım, gördüm bir nəfər başım vurur qəbrə. Yaxınlaşanda gördüm, deyir, Hüseyin, mən əmi Cabir. Hüseyin, mən sən qocanı uçarın, əmi Cabir. Hüseyin, gəlmişəm, məni danışdıracaqsan. Dedi,
Utarandan sonra ağa buyurdu Cabir, selamu aleyke, salam verdi. Buyurdu yebne Resulullah, Allah'ın sana selamı olsun dedi Cabir. Eğer imkanı var dur kenara, yorgunlar gelip, biblilerim gelip, koyular gelsin ziyaret etsin. Deyler Cabir durdu kenara, hanım Zeynep geldi üzün koydu kardeşinin kabrine. Bak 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 bak, bir tane roza budur bak. Kadim rozadı ya, müellifi de ölüp. Üzün koydu Hüseyin'in kabrine. Bilmirəm kardeşi ölen var ya yok. Ay hanımlar, benim sözümü eşiden hanımlar. Bacının ne derdi olsa derdi gelir kardeşine diye. Gördüler Zeynep'i üzün koydu kardeşin kabrine. Dedi Hüseyin bacına ölmemişim gelmişim. Tu beni danıştır, tu beni danıştır. Hüseyin ışıklı gün, mene senden sonra qara gecədi. Buyur görüm batın ölsün, yaraların necədi, yaraların necədi. Hamı desin ya Hüseyin, uça! Ayaman, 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 dolanır eli kızım ekdeli, kan içinde bir beden aktar. Bu nohəni hər kəs deyə bilər hər yerdə, amma nohəni gərək yerində deyəsən. Bu günlərin nohəsidir. Nohənin qabağına baxın, yazır Kürçəz Kərbəla. Çıxanda bunu dedi, dolanır əli qızı məqdəli, qan içində bir bədən axtarır. Yolu üstə qafilələn olub, bacı qardaşa kəfən axtarır. Karvan gedir amma Zeynəb qardaşına kəfən axtarır. Dolanır əli qızı məqdəli, Əli kızım əkdəli, qan içində bir bədən axtarır, qan içində bir darır. Yolun üstə qafilələn görür. Bacı qardaşa kəfən axtarır, bacı qardaşa dolanır əli qızın, dolanır əli qızı məqdəli, qan içində bir bədən axtarır, qan içində bir yolun üstə, yolun üstə qafilələn canım. Niye hamı demir? Canım bacı kardeşa, bacı kardeşa, xdarır əli başda dört tərəfə qaçır, qeydir çoxu yerə baş vurur. Bu ne yerdi doxdi Əbu Turab, qədəmin turab və yavaş vurur. Yadına o səhnə düşüb dişi, hamı bir yaralıya daş vurur. Pozulubdu gülşəni arzu, gülü bülbülə çəmən axtarır. Bacı qardaşa kəfən axtarır. Dolanır əli qızı məqdəli, dolanır əli qan içində bir bədən axtarır, qan içində bir yolun üstə qayan filələn olub. Bacı qardaşa deyir izzəti masin nədən? Sinə vur, sinə vur, maşallah. Bax, biraz ağır vur yine. Ağır.
Yorulub oturdu yerə dedim, alıb ətrin otlanıram Hüseyn. Yolurub otur, yorulub oturdu yerə dedim, alıb ətrin otlanıram Hüseyn. Bu qədər ki daş tökülüb bura, gedə bülbürəm yanıram Hüseyn. Bədənin nüması pozulsa da yenə mən səni tanıram Hüseyn. Məni sən çağır yerimi bacım, itirir duvarədən axtarır. Bacı qardaşa kəfən axtarır, bacı qardaşa kəfən axtarır. Yolun üstə qafilələn yolun, bacı qardaşa. Bir də bacı qardaşa. Əlvi ağa hərəkət zəmanı qəm əhlinə yaranıbdı qüssəli mənzərə. Maşallah. Hər yerdə mən demişəm, sinə babıdır bax, ağır templə vursun. Hərəkət zəmanı qəm əhlinə yaranıbdı qüssəli mənzərə. Özünü çəməndə hər əndəli yetirib dibi külü pərpərə. Analar surub dibi da oxur, analar surub dibi da oxur. Biri Qasimə, biri Əşbərə, biri Qasimə, biri Əşbərə. Elə bil rubab itirib özüm, əli başda süd əmən axtarır, əli başda süd əmən axtarır. Dolanır əli qızı Məqdəli, qan içində, qan içində bir bədən axtarır. Yolun üstə qafilə, yolun üstə qafilələn yolun. Bacı qardaş, bacı qardaş. Əlvat, əlvat. Xidarı kediri seçir, nə yavaş yavaş yüzünün üzün yuya əlgəmə. Diyə şərhi ha, dini bu bəmu su yanında sahibi əlgəmə. Ağır deyil də bu. Hüseyn, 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 gəldi. Hüseyn, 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 qurbanlara canım fəda, ay Kərbəla, səndə yatan qurbanlara. Ərvat, ay Kərbəla, ay Kərbidə, ay Kərbəla, səndə yatan qurbanlara canım fəda, ay Kərbəla, səndə yatan. Səs ver qurbanlara. Əlvat, ay Kərbəla, səndə yatan qurbanlara canım, canım fəda, ay Kərbəla, canım fəda, ay Kərbəla, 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 ay Kərbəla. Ey türbəti xalqın şəfa, ay Kərbəla, ay Kərbəla,
شهری وفا کوی وفا آی کربلا آی کربلا آی کربلا آی الو قالدر گویا آی کربلا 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 سن دیات بیر مهلگا عالم جدادر اول آقا قربان او کانلی توپراغا آی کربلا آی کربلا ای قبله هوری ادن وار سنده بیر باشسز بدن چوختور مقامن کبدن آی کربلا آی آی کربلا آی کربلا آی کربلا آی کربلا آی کربلا ماشاءالله سنده گوزل گللر یاتیب بیر یرده اوچ دیلبر یاتیب سنده گوزل گللر یاتیب بیر یرده اوچ دیلبر یاتیب اکبر یاتیب اصغر یاتیب آی کربلا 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 بلا سنده چلا آختی فرات یاند حسین باختی فرات یاندر دلب یاختی فراد آی کربلا آی کربلا تابدون او گن سن امتیاز آچدی حسین مهرابی راز قان ایل آدی دستماز آی کربلا آی کربلا آی کربلا آی آی کربلا آی کربلا آی کربلا آی کربلا آی کربلا وار توپراغم دا امتیاز عاشقلرین قلسن فراز ای تربتی مهری نماز آی کربلا آی کربلا سنده یاتان قربانلارا جانم فدا آی کربلا آی کربلا آی کربلا آی کربلا آی کربلا سلام بزم ماتم سلام پرچم سلام بزم ماتم سلام پرچم سلام جوشواری سلام اصغره سلام یا حسین سنا سلام یا حسین سلام یا حسین سنا حسین سلام یا حسین سنا الو قالدر گویا سلام یا حسین سن سلام یا حسین سلام بزم ماتم سلام پرچم سلام تخت خیمی سلام القمر سلام آلی هاشم سلام دلبر سلام آلی هاشم سلام دلبر سلام یا حسین سن الو ات گویا حسین سلام سینه ورما سس ور یا حسین سلام یا حسین سن سلام یا حسین سن سلام یا حسین سلام زلف قاسم سلام اکبر
Səlam Zülfi Qasimə, səlam Əkbərə, səlam Gülşivariyə, səlam Məcərə, səlam Cahivariyə, səlam Əsqərə, səlam Bəzm Matəmə, səlam Pərçəmə, səlam Bəzm Matəmə, səlam Pərçəmə, səlam ya Hüseyn sənə, səlam ya Hüseyn. Hüseyin, selam ya Hüseyin sana. Hüseyin, selam ya Hüseyin sana. Hüseyin, selam ya Hüseyin sana. Selam ya Hüseyin, selam. Selam ya Hüseyin, selam Zülfü Qasimə, selam Əkbərə. Selam Zülfü Qasimə, selam Əkbərə. Selam Bəxti Qavriyə, selam İtrətə, selam Təşnə Həncərə, selam İzzətə, selam Şəni Şövkət, selam Mənsəbə, selam İstiqamətə, selam Zeynəbə, selam İstiqamətə, selam Zeynəbə, selam ya Hüseyin sənə, Hüseyin. Selam ya Hüseyin sana. Selam ya Hüseyin. Selam ya Hüseyin. Selam ya Hüseyin. Selam gamli Zeynəbin sinan qəddinə. Selam qollarındak tənab rəddinə. Selam Ruhi Şamidən qərib nauqaya. Selam qavrə məşkünə. Selam soqiyə. Selam Şahi Bisər, selam Məşələ, selam Qanlı Türbətə, selam Məktəbə, selam Qanlı Türbətə, selam Məktəbə, selam ya Hüseyin sənə, Hüseyin, selam ya Hüseyin sənə, ya Hüseyin, selam ya, iki bən qaldı, selam ya Hüseyin, selam ya Hüseyin sənə, Selam ya Hüseyin, selam para məşkünə, selam soqiyə, selam haq deyənlər, selam məhşərə, selam haq deyənlərə, selam məhşərə, selam bir kəfənlərə, selam günlərə, selam Zülfi Qasimə, selam Əkbərə. Selam Zülfü Qasimə, selam Əkbərə, selam ya Hüseyin sənə, ya Hüseyin, hamı deyə bilər, selam ya, hamı desə, selam ya Hüseyin sənə, selam ya Hüseyin, selam ya hazırsan, ya Hüseyin, selam bəzmin matəmin gülab ətrinə, Selam bəzm matəmin gülab ətrinə, selam şer növhənin tamam şərtinə, əcib dağta həq verir məqam-ı rövzəyə, selam ağlayanlara, selam rövzəyə, selam ağlayanlara, selam rövzəyə, selam ya Hüseyin sənə, Hüseyin. Selam ya Hüseyin sənə, denə, selam ya Hüseyin sənə, axırıncı oxuyum. Selam bəzmi matəmə, selam pərçəmə, selam bəzmi matəmə, selam pərçəmə, selam Zülfü Qasimə, selam Əkbərə. Selam Zülfü Qasimə, selam Əkbərə, selam Qavrə Məcərə, selam Tellərə, selam Təlli Zeynəbə, selam İstiqamətə, selam Zeynəbə, selam İstiqamətə, selam Zeynəbə, selam ya Hüseyin sənə, selam ya Hüseyin sənə, Selam ya Hüseyin, selam ya Hüseyin, selam ya Hüseyin, selam ya Hüseyin.
ay şəbə həftündə yaralı Zeynəbün qəmlidi halı Şəbə həftündə yaralı Zeynəbün qəmlidi halı Dərdü və dözər bacun Çölləri gəzər bacun Dərdü və dözər bacun Çölləri gəzər bacun Dərdü və dözər bacun Çölləri Bu gecədir Ax şəbi həftündür yaralı Zeynəbün qəmlidir halı Şəbi həftündür yaralı Zeynəbün qəmlidir halı Dərdü və dözər bacun Çölləri gəzər bacun Dərdü və dözər bacun Ax, dərdü və dözər bacun Çölləri Ay, başımın dalıca gəlləm Çatmasam vüsalə ölləm Versələr tozunu sinləm Aşiqəm cəmalına Cilvəyi kəmalına Zülm ilə soldun Nəxləyi səbrimi yoldun Sinə vur Kimə qardaş qonaq oldun Bələşi büzün külə Kaş Hüseyin bacın ölə Bələşi büzün külə Kaş Hüseyin bacın ölə Dərdü və dözər bacın Çölləri gəzər bacın Dözər bacın Çölləri gəzər bacun Dərdü və, dərdü və dözər bacun Çölləri Bir də Ax, dərdü və dözər bacun Hüseyin Çölləri Yavaş versin Ax, gəzisən neyzələr üstə Hicrün eylib məni xəstən Bacunam qəlbi şikəstən Vardı çox sözüm sənə Niyə baxmısan mənə Qəmli çölləri dolanna Əli aç Qəmli çölləri dolannam Başına baxan dayannam Sayəsində daldalannam Eşqimi nəsiriyə Nəhzətin səfiriyə Maşallah Ax, şəbi həftündü bərader Tutmuşam bu çöldə müstər Var nə Əbbas o nə Əkbər Kölümü alan hani Südəmər balon hani Çölləri gəzər bacun Dərdü və dözər bacun Denən Dərdü və dözər bacun Hüseyin Çölləri gəzər bacun Dərdü və Dərdü və Dərdü və dözər bacun Çölləri Az bu qəlbimi alışdır Bir rüqəyyəni danışdır Az bu qəlbimi alışdır Bir rüqəyyəni danışdır Sinəmi, sinəmi, sinəmə Ay, sinəmə əlün yapışdır Kəsilib əlün sənün Talan oldu gülşənün Sənə Zeynəbün qurban Dərdü və dözər bacun Çölləri gəzər bacun Ax, çölləri Ayvan Dərdü və dözər bacun Ay, qızların çöllərə düşdü
Pakadun dillərə düşdü. Maşallah. Buna bakı. Sadə söz. Ay qızların çöllərə düşdü. Qızların çöllərə düşdü. Pakadun dillərə düşdü Hüseyn. Köynəyün əllərə düşdü. Yusifim hayandasan. Hansı gül sitandasan, Yusifim hayandasan, hansı gül sitandasan, dərdü və dözər bacun, çölləri gəzər bacun, dərdü və... Bir bəndim. Ay, mən ki doymadım özündən, o qana batan üzündən, mən ki doymadım sözündən, o qana batan yüzündən, gəl öpüm qanlı gözündən, gəl öpüm qanlı gözündən. Ey hərəmi qana batan, paraçan orində yatan. Qabağa gəl, qabağa gəl. Birdən desən yorğunam, mən səndən də çox yorğunam. Bir məclis oxuyub gəlmişəm, burdan da çıxıb bir məclis oxuyacam. Bir eşq imamısı, biraz yaxına gəl, əyləş. Durma, əyləş. Durma, əyləş. Bir dənə səndən, bir dənə nə qədər boğazında səsin var, bir qəşəy bir əhsən istəyəcəm. Yazmaq istəyəsiniz, çəkmək istəyəsiniz, bunu çəkin, saxlayın tarixdə, baxın. Əlaim sənindir. Danışma. O danışanın ayaqlarının altında ölərəm. Sadua bax 3 dəqiqə, 4 dəqiqə qutarıram. Su məndən də gedir. Allah şahidim olsun. Əlaim sənindir, əcaib sənin, məani sənindir, mənaqib sənin, təbəssül sənin, isticabət sənin, təhəmmül sənin, istiqamət sənin, mələklər sənin, asimanlar sənin, ürəklər sənin, ağrımanlar sənin, nəbilər sənin, məktəbilər sənin, bucandan keçən Zeynəbilər sənin, əgər qəlbi həd məskənindür sənin, yəqinən xuda da sənindür sənin. Bax, gör. Bax, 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 bax. Söz sevər, şeir sevər var burada mənim kimi. Buna yaxşı qulaq assın, bax. Mələklər sənin. Hüseyn, mələklər, mələklər sənin, asimanlar sənin, nəbilər sənin, arimanlar sənin, əgər qəlbi həq məskənindür sənin, yəqinən xuda da sənindür sənin. Şək eləməyin bu yerə. Hazırıza bunu yaxşı bilər. Bax. O yomi, o yomi bəla məsləxi eşqidə, qızıl qanı düzdün rəxi eşqidə, o təsbihi səftdün rəhi dilbərəm, çuxur yerdə aşdın gözəl mənzərəm, o qədri
ucaldın sücudunda sən, quru ceylədin öz vücudunda sən. Sən idün içən badeyi vəhdəti, sən idün keçən rəmzi, sən idün keçən mərzi əbdiyyəti. O gün rəclərindən, o gün rəclərindən axırdı xuda, sənə öz gözü ilə baxırdı xuda. O gün ki rəclərində axırdı xuda, rəc damara deyirlər. Çaşma. Bir dəfə bir şeir oxumuşdum, mənim dalımca demişdilər, şov kafirdir, deyəsən müşrikdir. Çaşma, yaxşı qulaq as. O gün ki rəclərində, o gün ki rəclərində axırdı xuda, rəc damara deyirlər. İmam Hüseynin damarından tökülən qan var, ha? Deyir ki, o gün ki rəclərində axırdı xuda, sənə öz gözü ilə baxırdı xuda. Baxanda sənə xaliqi şərmədi, özün gördü xuda, səni görmədi. Sən elə. Nə cür həq deməkdən həras eyliyim, səni mən kimlən qiyas eyliyim. Sənə çoxlar oxşayır, bəli sən deyil, sənin tək olar pakidamən deyil. O ki hiləgərdi, olanmaz Hüseyn, o ki fikri zərdi, olanmaz Hüseyn. O ki xəlqi yordi, olanmaz Hüseyn, o ki diktatordi, olanmaz Hüseyn. O ki dərdi yoxdi, olanmaz Hüseyn, o ki qarnı toxdi, olanmaz Hüseyn. Yetimin hüququn yeməzdi Hüseyn, yetimin hüququn yeməzdi Hüseyn, çıxıb təqdəmən mən deməzdi Hüseyn. Yetimin hüququn yeməzdi Hüseyn, çıxıb təqdəmən mən deməzdi Hüseyn. Allahümmə rzuqna fid dünya ziyarətəl məsumin və fil ahirəti şifaətəl məsumin. Xudaya, bu cəmə bir dənə ərbəyin nəsib eləkinə. Bu cəmin xəstələri var. Yəqinən bilirəm xəstələri var o xəstələrə. Giriftarçılıq olanlara bir dənə amin verim, qardaşıma davam eləsin. Bir də Xudaya, borcu olan möminlər var. Nə qədər mənə yazırlar, bizi dua eləyin. Ya Rəbbim, ya Rəsulallah. An verirəm İmam Hüseyn ağanın əzəmətli məclisinin ehtiramına. O cavanlar ki, giriftar olublar, borcu var, sıxıntıdadırlar, problemdədirlər. An verirəm İmam Hüseyn ağanın əzəmətli məclisinə. Özün xəzaini qeybülündən onların borcunu qaytarmaqda onlara köməkli eləcənə. Şəhidlərimizin ruhin bizim məclislərimizdə şərik eləcək. اللهم صل على محمد وآل محمد السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا أبا عبد الله يا ابن رسول الله يا حجة الله على خلقه يا سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يديك يا وجيها عند الله اشفع لنا اشق لن يا وجيهان عند الله
İlahi pərvərdigara dərgəhə açılan əllərimizi naümid sinəmizə qaytarma. İlahi qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. Cümləmizə həlal minnətsiz ruzilər nəsib elə. İlahi bizləri dost, düşmən xüsusilə ailə, övlad yanında xəcalətli eləmə. İlahi şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbr əyyubi kəramət elə. İlahi qazilərimizə öz şafi adva xatir şifaya acil kəramət elə. İlahi rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xətta bəlalardan amanda saxla. İlahi amız imami zamanın zuhurunda təcil elə. Dini İslama quvvət ver. Dinin düşmənləri islah olanlarsa, islah olmazlarsa məhvi nabud elə. İlahi ölərki günədək bizi dini İslamda, məhəbbəti əhl-i beyt əleyhimussalamlarda sabit qədəmlərdən qərar ver. İlahi dünyada əhl-i beyt əleyhimussalamların ziyarətini, uğbada şəfaətin bizlərə nəsib elə. İlahi mərizu mərizələrimiz, dərdi bilinən bilinməyən xəstələrimizə öz qüdrətünlə acil şifa inayət elə. İlahi övladı olmayan, övladı arzusunda intizarında olanlara övladı salihin nəsib elə. İlahi ana bacılarımızı, qız övladlarımızı iffəti İsməti Zəhra salamullahi əleyhadan ayrı salma. İlahi xalqımızı, cəmiyyətimizi, millətimizi, xüsusilə ailələrimizi bir-birinə mehriban elə. İlahi etiraf edirik əli boş üzü qara günahkar bəndələrik Allah. Günahlarımızı bağışlamamış, tövbələrimizi qəbul eləməmiş bizi bu dünyadan aparma. İlahi bizləri ağamız imami zamanın zuhurunda layiqli iştirakçılardan qərar ver. Bismillahirrahmanirrahim. اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك توعا وتمتعه فيها سبيلا برحمتك يا أرحم الراحمين. اللهم صل على محمد.